qardaşımın vəsiyyətini yerinə gətirməyə çalışıram. Bilmirəm nə dərəcədə onu yerinə yetirirəm. Mən ucqar bir kənddə yaşayıram. O mənim vəsiyyəti olmuşdu ki, mən əgər şəhid olsam, parad günü orada iştirak edəm, mənim hərbi formamla. Bu gün onun vəsiyyətini yerinə yetirirəm. Çox təəssüflənirəm ki, qardaşım qələbəyi qeyd eləyə bilmədi. O Şuşa şəhərində 9-unda şəhid oldu. Qələbəyə 1-2 saat qalmış. Mən Azərbaycan xalqından, dünya Azərbaycanlarından xahiş edirəm ki, bütün şəhidləri unutmasınlar, eləcə də mənim qardaşımı. Çünki o vətənin, millətin çox sevirdi. Və Qarabağ müharibəsində başlamamışdan öncə o deyirdi ki, mən heç vaxt vətənimi, millətimi